Son vaxtlar ölkəyə idxal olunan bir sıra bioloji aktiv qida məhsullarının laborator müayinələri zamanı ciddi uyğunsuzluqlar aşkarlanıb. Qida Təhlükəsizliyi Agentliyi ölkədə istehsal edilən və idxal olunan bioloji aktiv qida məhsulları üzərində nəzarət tədbirlərini davam etdirir. Qida Təhlükəsizliyi Agentliyinin İdxal və İxraca Nəzarət Şöbəsinin müdiri Əkbər Əliyev bildirib ki, bu sahədə aparılan təhlillər nəticəsində məlum olub ki, bəzi sahibkarlar tərəfindən asan qazanc əldə etmək məqsədi ilə hər hansı bir effektiv təsirə malik olmayan, həmçinin müxtəlif sosial şəbəkələr və media resurslarında vətəndaşlara geniş reklam kampaniyaları ilə təqdim olunan bioloji aktiv qida məhsullarının ölkəmizə idxalına cəhd göstərilir. Bütün bunlar nəzərə alınaraq son illərdə bu sahədə nəzarət və tənzimləmə fəaliyyətləri daha da genişləndirilib. AKTA bəyan edir ki, agentlik tərəfindən əhalinin həyat və sağlamlığının yüksək səviyyədə təmin olunması məqsədilə istər yerli, istərsə də ölkə ərazisinə idxal olunan qanunvericiliyin tələblərinə uyğun olmayan bioloji aktiv qida məhsullarının ölkəmizdə dövriyyəsinə icazə verilməyəcək. Eyni zamanda nəzərə almaq lazımdır ki, qanunvericiliklə dövlət qeydiyyatına alınmış bioloji aktiv qida məhsullarının istehsalı, emalı və dövriyyəsi ölkə ərazisində qadağandır. İstehlakçıların hüquqlarının kobud şəkildə pozulmasına gətirib çıxaran haldır. Əfsuslar olsun ki, həkimlər belə həmin məhsulları reseptlərdə müalicə məqsədi ilə təqdim etməyə də çalışırlar, yəni bəzi hallarda. Müəyyən olunur ki, Türkiyə Respublikasından ən çox, qeyd edeyim ki, ölkəmizə son 6 ayın ərzində Türkiyə Respublikasından təqribən 71% Türkiyə Respublikasından bioloji aktiv qida məhsulları idxal olunmuşdur.